Həqiqətən də çox acınacaqlı bir vəziyyət yaranıb. Deməli, uzun aylardır ki, Azərbaycanı salıblar dilə dişə. Bütün beynəlxalq tribunalarda Azərbaycan hakimiyyətinin Laçın yolundakı vəziyyətlə bağlı tutduğu mövqe tənqid olunur. Haq-nahaq bizə qarşı belə bir kampaniya aparılır hər yerdə ki, demək, Qarabağda Laçın yolu bağlanıb, güya hansısa humanitar problemlər yaranıb, belə bir kampaniya aparılır. BMT Təhlükəsizlik Şurasından Avropa Parlamentinə qədər, ABŞ Dövlət Departamentindən Senatına qədər, ayrı-ayrı demokratik dövlətlərə qədər hər yerdə Azərbaycana qarşı qınaq gəlir, Beynəlxalq Cinayət Məhkəməsindən Laçın yolunu açmaqla bağlı tələb gəlir, hər yerdə bizə qarşı aylarla tələb gedir və ən sonda deməli biz razılaşırıq ki, Rusiya bir maşın Azərbaycan ərazisindən Qarabağa yardım göndərib deyə biz indi yolu açdıq və güya böyük bir diplomatik qələbə qazandıq. Çox acınacaqlı bir vəziyyətdir. Və əslində Azərbaycan hakimiyyətinin siyasəti bilmədiyinin daha bir sübutudur. Nə deməkdir ki, Rusiyadan bir maşın yardım qəbul ediblər Azərbaycan ərazisindən. Güya Rusiya nə zaman göndərsəydi ki, o bir maşın yardımı ermənilər onu qəbul eləməzdi. Qarabağdakı erməni icmasının rəhbərliyi Rusiyanın birbaş adamları deyil, xüsusilə də Azərbaycan hakimiyyətinin son yanlış siyasəti ilə Arayik Artunyanın bir mənalı şəkildə Rusiyanın adamı olan Şahramanyan tərəfindən, Köçəryanın adamı olan Şahramanyan tərəfindən əvəz edilməsi, onsuz da Qarabağ icmasının üzərində Rusiyanın tam və bir mənalı nəzarətini təmin eləməyib. İndi Rusiyanın bir maşın yardımını qəbul ediblər, bu bizim üçün çox böyük bir fərəhdir. Nə verir o bizə? İndi bizim yolumuz açıldı mı Qarabağla? Təəssüf ki, açılmadı. Bir maşın yardımı aldılar, yolu yenə bağladılar. Bizimlə reinteqrasiyaya getmirlər. Bizimlə bu yolu açmırlar. Və zaten bu şəkildə də bu iş olmazdı. Ama Azərbaycan hakimiyyəti o məlumatsız bizim sadə dövlət vətəndaşımızı indi öz aləmində belə aldadır. Biz aylarla israr elədik, axırda ona nail olduq ki, Ağdam yolundan bir maşın humanitar yük getdi Qarabağa, Rusiyanın. Ondan sonra biz Laçın yolunu açdıq. Siz görün, bu neçə ayda Azərbaycanın ünvanına bu qədər haqsız söz də dizdirmisiniz. Azərbaycan haqlıykən onu bu cür haqsız duruma salmışsınız. Azərbaycanın heç bir etnik təmizləmə niyyəti yoxdur. Azərbaycan heç bir genosid niyyəti yoxdur. Amma bütün bu ayların ərzində dünyanın aparıcı mətbuat orqanları ermənilərə imkan yaradıblar. Onlar da əllərinə düşən o belə deyək, milçəkdən fil düzəltmək bacarığı ilə bütün kampaniya aparıblar. Humanitar faciə güya yaşanırmış, nələr var imiş, nələr var imiş. Azərbaycan güya ciddi bir haqsız duruma salındı bu vəziyyətin nəticəsində. Nəyə görə, nəyə nail oldunuz? Gəlin indi bir mənalı, belə deyək də, rasional hesablayaq. Bax, bu bir neçə ay davam eləyən Laçın yolu ilə bağlı Azərbaycan hökumətinin siyasətindən kim nə qazandı? Bir neçə aydır o yol bağlanıb və indi də dediyim kimi açılıb o adnan ki, bir maşın humanitar yük köçüb. Demək, Qarabağ ərazisinə Rusiyanın və güya biz böyük diplomatik qələbə qazanmışıq və indi yolu açmışıq. İndi gəlin oturub baxaq. Kim nə qazandı bu prosesdən? Əvvəlcə baxaq. Rusiya qazandı mı? Bir mənalı şəkildə qazandı. Nələri qazandı? Hatırladıram. Dağlıq Qarabağ icmasının üzərində nəzarətini daha da gücləndirdi. Paşinyanla müəyyən əlaqələrini qırmamış Arayik Artunyanı oradan çıxartdı, komandasını uzaqlaşdırdı və bir mənalı Köçəryan xəttinə bağlı olan, Qarabağ planına bağlı olan dırnaqarası oyuncaq hökumət qurdu Qarabağda. Rusiyanın uğurudur mu? Uğurudur. İki, bütün dünya birliyinin yadına saldı ki, mən olmasam Cənubi Qafqazda Azərbaycanlılarla ermənilər bir-birini qırar. O cümlədən çox təəssüf ki, bu təəssüratı da yaratdılar ki, Qarabağdakı erməni əhalisinin də varlığı üçün qarantiya Rusiyadır. Onlar buranı tərk eləsə, o dırnaqarası sülh məramlılar buranı tərk eləsə, burada yenidən qırğın olar. Rusiya buna nail oldu mu? Oldu. Laçın yolunun açılmasını tələb eləyən beynəlxalq birlik bütün açıqlamalarında beynəlxalq məhkəmədən Avropa Parlamentinə qədər hamı nəyə istinad elədi? Əliyev, Paşinyan, Putin arasında imzalanmış üçtərəfli razılaşmaya, yəni
Həmin o 2020-ci il ateşkəs razılaşması hansında ki Rusiya diktə eləmişdi, ona legitimlik kazandırdı mı? Həmin bu Laçın yolu avantürası kazandırdı. Rusiya bunu da kazandı mı? Kazandı. Və nəhayət Rusiyanın regiondakı həmin o dırnaqarası sülh məramları rəsmən elan olunmasa da müəyyən bir legitimlik kazandı mı? Onu da kazandı. Yəni bütün dünya, hətta Rusiyaya nifrət eləyən bir çox qərb dövlətləri də artıq o qənaətə gəldilər ki, Rusiya pisdir, amma onun sülh məramları Qarabağda olmasa daha pis vəziyyət olar. Bu bizə lazım idi mi? Əziz həmvətənlər, özünüz düşünün, özünüz bu sualların cavabını düşünün. Yaxşı, Qarabağ və Ermənistan əks tərəf, onlar nə qazandılar bu prosesin nəticəsində? Bir, Qarabağdakı həmin o dırnaqarası qurum özünü ləğv filan eləməyib. Burada baxıram ki, hökumətin yandaşları təbliğat aparırlar. Bəs Əliyev tələb elədi ki, oradakı qurum özünü bıraxsın, ona görə də Aray Kartunyan istifaya getdi. Xeyr, qurum heç hara getməyib. Qurum davam eləyir və Rusiyanın himayəsi altında yenə də dırnaqarası prezidentlərini seçdilər. Sadəcə Paşinyanla münasibətləri olan, Qərblə münasibətləri olan Arayik Artunyanı indi bir mənalı şəkildə Rusiyanın bir əskəri olan Şahramanyan əvəz elədi. Deməli, qurum heç yerə getməyib və indi dünənə qədər Azərbaycanın ərazilərini işğal etmiş, əli qana batmış, işğalçı obrazında olan Ağdamın, Füzulinin, Cəbrayilin, bütün bizim o rayonlarımızın dağıdılmasının məsuliyyətini daşıyan həmin o qondarma qurum indi çoxdan arzuladığı o əzabkeş obrazına təzədən girdi. Bəs bunlar əzabkeş imişlər, bunların yolları kəsilibmiş, burada humanitar faciə var imiş. Görürsünüz necə haqsız ikən, haqlı duruma onlar gəldi, haqlı ikən haqsız duruma bizi saldı bu yaratmaz siyasət. Bəs Ermənistan dünya birliyinin təkidi ilə Azərbaycanın ərazi bütövlüyünü tanımışdı və ona da razılaşmışdı ki, Qarabağla bağlı hər hansı müddəa olmayacaq Azərbaycanla Ermənistan arasında sazişdə. Bunu rəsmən erməni rəsmləri deyiblər. Amma indi onların əlində bir üstünlük yarandı. İndi onlar deyirlər ki, siz özünüz gördünüzmü ki, biz heç bir xüsusi səlahiyyət filan istəmirdik Qarabağ erməniləri üçün. Amma Azərbaycan hakimiyyəti blokada yaratdı. Ona görə də mütləq yerə beynəlxalq mexanizmlər olsun ki, oradakı əhalini biz qoruya bilək. Görürsünüz? Əslində işğalçılar bizim bu qədər rayonlarımızı, bu qədər yaşayış məntəqələrimizi bünövrəsinə qədər söküb dağıdan, minlərlə insanımızı öz evinin içində məhv eləyən tərəf indi olub əzabkeş tərəf kimi. Nəyə görə? Azərbaycan hakimiyyətinin səhv siyasətinə görə. Mən indi sizdən soruşuram, əziz həmvətənlər. Biz əlimizdə silah o torpaqlarımızı azad eləyəndə, o 44 günlük savaş zamanı, İndi bu son bir neçə ayda olduğu qədər beynəlxalq aləmdən təzyiqə məruz qalmışdı. Özünüz cavab verin buna. Mən dəqiq bilirəm ki, olmayıb o təzyiq Azərbaycana o zaman. Nəyə görə? Çünki biz silahla düşməni məğlub eləyərək torpaqlarımızı azad eləyirdik. Amma hamı məcbur deyə etiraf eləməyə ki, biz tanınmış sərhədlərimizin daxilində başqa çarəmiz olmadığı üçün silahla torpaqlarımızı azad eləyirik. Amma indi yanlış siyasətin nəticəsində deməli bizə qarşı çox ciddi beynəlxalq təzyiqlər var. Beləliklə, Ermənistan həm də işğalçı 30 ildən artıq bizim torpaqlarımızı işğal altında saxlamış. Minlərlə əsrimiz haqqında, girovumuz haqqında bizə heç bir məlumat verməmiş. Bizim dinc şəhərlərimizi artilleriya, raket atəşinə tutmuş həmin o işğalçı Ermənistan dağıtdığı torpaqlara görə heç bir kompensasiya ödəmədən indi təzədən özünü başlayıb zərər çəkmiş tərəf kimi göstərməyə. Biz bütün bu qədər 20% torpağı işğal altında qalmış tərəf indi biz izahat vermək durumunda qalmışıq. Nəyə görə? Azərbaycan hakimiyyətinin səhv siyasətinə görə. Çox açıq Azərbaycan dilində izah elədik. Ermənistanla qarşılıqlı şəkildə ərazi bütövlüyünü tanımaq şərti ilə sülh sazişini imzalayırsan, Rusiyanı buradan yola salırsan, buradakı erməni silahlılarını tərk silah eləyib və ya koridor verirsən, ölkəni tərk eləyir, ondan sonra bütün yollar açılacaq, hər yerdə də sənin qanunların olacaq. Başqa necə ola bilər axı? Başqa necə ola bilər? Əgər bugün ABŞ-da, Avropa Birliyi də, bütün Avropa ölkələrdə qəbul eləyirlərsə ki,
ammasız, ancaqsız Qarabağ Azərbaycan torpağıdır. Əlbəttə ki, oradakı bütün yollar da açılacaq, bütün blokadalar da götürüləcək. Amma əsas məsələ müharibəni gerçəkdən də bitirmək və Rusiyanı buradan yola salmaq idi. O məsələni saxlayıb, Ağdam-Xankəndi yolu bugün açılmalıdır. Prioritetimiz budur. Və oradan bir maşın Rusiyanın yardımı keçdi. Ura, biz bununla da böyük qələbə qazandıq deyib, bu qədər itkilərə Azərbaycanın milli maraqlarını məruz qoyma. Böyük bir uğursuzluqdur. Bunu kimsə Azərbaycan xalqına deməlidir. Azərbaycan xalqının bundan xəbəri olmalıdır. Sizə bu növbəti diplomatik qələbə kimi təqdim olunan böyük bir uğursuzluqdur. Biz haqlıykən haqsız duruma düşdük. Dünyanın dilinə düşdük. Dünya mediasının dilinə düşdük. Biz heç savaş zamanı bu qədər məhrumiyyətə məruz qalmamışdıq. Ona görə də bir mənalı şəkildə bu son aylarda Laçın yolu ətrafında aparılmış siyasət səhv olub. Azərbaycandan başqa hamı bu işdən qazandı. Hətta Avropa qərb ölkələrdə qazandılar. Bilirsiniz necə? Azərbaycanın daxil işlərinə müdaxilə üçün əlavə rəçak qazandılar. Onlar da. Əgər bu söhbətlər olmasaydı, nə BMT Təhlükəsizlik Şurasının, nə Avropa Parlamentinin, nə digər qurumların Azərbaycanın daxil işlərini müzakirə etməyə imkan olmayacaqdı. Əsas və bəhanə olmayacaqdı. Amma indi onların hamısı o əsası bəhanəni tapdılar və indi çox təəssüf ki, dünənə qədər bizim üçün belə deyək, avtomatik həll olunmuş məsələ kimi görülən məsələlər indi artıq başlayıb dünyada suallar yaratmaq. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti indi heç olmasa bu yanlışdan nəticə çıxarmalıdır. Rusiyanın yedəyində getmək, Azərbaycanla Ermənistan arasındakı sülhün ləngiməsinə hər hansı formada töhfə vermək qətiyyən olmaz. Ona görə də indi qarşıda növbəti görüşlər olacaq. Avropa Birliyinin, Vaşinqtonun təklif elədiyi variantlar Azərbaycanın maraqlarına uyğundur. Müəyyən bir razılaşmalar əldə edib Rusiyanı regiondan yola salmaq lazımdır. Bunun əksini etmək müharibənin uzanmasına və Rusiyanın o dırnaqarası sülh məramlarının 2025-ci ildən sonra da Azərbaycanda qalması üçün bəhanələr verilməsi Azərbaycanın milli maraqlarına böyük bir zərbə vurmuş olacaq.